Nə mən çəkiliş aparacağımı dedim. O kameraları söndürüb kamerası söhbət eləməyimizi təklif etdi. Bu gün Bakı Medikal Plazada vətəndaş şikayətini ictimailəşdirməyə gedən jurnalist Pərvin Abuşova deyir ki, onun peşə fəaliyyətinə xəstəxanada mane olunub. Telefonu əlindən alınaraq qınadan çıxmasına imkan verilməyib. Daxili İşlər Nazirinin 102 xidmətinə müraciət edən jurnalist özünü xəstəxananın rəhbərçisi kimi təqdim edən Rafət adlı şəxsdən şikayət edib. Pərvin xanım deyir ki, Rafət adlı şəxs onun telefonu əlindən alaraq çəkiliş etməsinə mane olub. Qeyd edək ki, Avropa Şurası Parlament Assambleyası son keçirdiyi toplantıda Azərbaycan mətbuatı düşmən ölkə hesab edib. Bugün vətəndaş şikayəti ilə bağlı Medical Plaza-ya yaxınlaşdıq və burada öyrəndik ki, vətəndaşdan deməli 1300 manat vətəndaşın iddiasına görə pul alınıb və əlavə də həmin puldan əlavə də reanimasiyaya görə 1020 manat ödəyiş etməyə məcbur edilir. Xanım iddia edirdi ki, məni girov saxlayırlar. Biz təbii ki, xanımın doğumundan müsahibə aldıqdan sonra, açıqlama öyrəndikdən sonra biz yaxınlaşdıq müdiriyyətə. Özünün müdiriyyət kimi və adını Pərviz kimi təqdim edən orta yaşlı bir şəxs bizə yanaşdı və bizi otağa dəvət etdi. Olduqca böyük nəzakətlə ki, burada verin müsahibəni, mən çəkiliş aparacağımı dedim. O kameraları söndürüb, kamerası söhbət eləməyimizi təklif etdi. Dedim ki, artıq çəkiliş başlayıb, yəni çəkiliş gedir. Elə beləcə yəni müsahibə verin, burada yəni bir çətin bir şey yox. Müəllim əsasla bizim suallarımıza cavab verir. Mənə yaxınlaşdı və qəflətən əlimdən çəkiliş apardığım telefonu aldı. Telefonu alandan sonra təbii ki, mən ona müqavimət göstərdim, telefonu onun əlindən almağa çalışdım. Yanımda Fərqanə xanım var idi, Respublika Xəbərlərinin əməkdaşı. Həmin xanım da yəni müdaxilə eləyib bir təhər o telefonu özündə saxladı ki, çəkiliş silinməsin. Və ondan sonra həmin şəxs qışqıraraq mühafizəni çağırdı və əmr etdi ki, qapılar bağlansın, biz çölə icazə verilməsin bizə. Amma telefon özümüzdə olduğu üçün mən polisə müraciət etdim, Daxili İşlər Nazirliyinin 102 xidmətinə müraciət etdim. Onlar gələndən sonra bizdən izahat alındı və buraxıldıq. Məsələ ilə bağlı Bakı Medikal Plaza mövqeyini öyrənmək istəsək də xəstəxana bundan imtina etdi.